Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. İkinci Dünya Müharibəsinin dərslərini unutmamışıq. Bu savaşa başlayan cinayətkarların qorxunç planlarına haqq qazandırılmasına heç vaxt icazə verməyəcək. Axaraz xəbər verir ki, bu açıqlamayla Rusiya Prezidenti Vladimir Putin çıxış edib. Rusiyada atalarımızın həm döyüş meydanında, həm də cəbhə arxasında görünməmiş qəhrəmanlıqlarının heç vaxt unudulmasına və ləkələnməsinə icazə verilməyəcək, Putin qeyd edib. Sərhəddə atışma, yaralananlar var. Dövlət Sərhəd Xidməti Baş Prokurorluqla birgə məlumat yayıb. Axaraz birgə məlumatı təqdim edir. Sentyabr ayının 8-də saat 0:57 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Böyük Bəhməlli kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən müşahidə olunmuşdur. 2020-ci il noyabrın 10-da imzalanan üç tərəfli bəyanata əsasən atəşkəsin qorunması üçün Qarabağa 1960 Rusiya sülh məramlısı yerləşdirilməli idi. Lakin bugün bölgədəki Rus hərbçilərinin sayının sənəddə əks olunanlardan dəfələrlə çox olduğu bildirilir. Bu fikri səsləndirənlərdən biri də Milli Məclisin Xocalıdan olan deputatı Elman Məmmədovdur. Millət vəkili bir neçə gün əvvəl saytımıza açıqlamasında Qarabağda təkcə Rusiya Müdafiə Nazirliyinin yox, həm də Səhiyyə, Təhsil, Fövqəladə Hallar Nazirliklərinin əməkdaşlarının fəaliyyət göstərdiyini və beləliklə ümumi Rus kontingentinin sayının 7-8 minə çatdığını vurğulayıb. Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbər məsələ ilə bağlı Yeni Sabahza açıqlamasında qeyd edib ki, kontingentin artması Azərbaycan üçün böyük təhlükə vədidir. Çıxışlarım zamanı mütəmadi olaraq qeyd etmişəm ki, Rusiyanın orada ən azı 5000 silahlı qüvvəsi var. Söhbət həm Müdafiə Nazirliyinin, həm Kəşfiyyatın, həm də Təhlükəsizlik Xidmətinin əməkdaşlarından gedir. Bu isə üç tərəfli razılaşmanın kobud şəkildə pozulmasıdır. İkincisi, Rusların xoş olmayan niyyətlərindən xəbər verir və təhlükə doğurur. Rusiyanın tarixi planını ermənilərə bura gətirməsini, erməni vilayəti, sonra erməni dövləti yaratmasını, Qərbi Zəngəzura Ermənistana verilməsini, törətdikləri 20 yanvarı Xocalı soyqırımını nəzərə alsaq, onların niyyətinin bəlli olduğunu rahatlıqla görərik. Tanınmış siyasətçi vurğulayıb ki, Rusların məqsədi qurduqları Dağlı Qarabağ Qondarma Respublikasını qoruyub saxlamaqdır. Qarabağdan qaçan erməniləri təzdən daşıyıb gətirmələri, öz səlahiyyətlərinə aid olmayan işlərlə məşğul olmaları da bununla bağlıdır. 200 ildir Ruslar orada əmək sərf edir. Erməniləri gətirib onlara həyat qurmaqla Azərbaycanı həm də Türk dünyasını parçalayırlar. Ermənilər oradan getsələr, onların 200 illik əməyi boşa gedəcək. Bugün onların ermənilərə yardım göstərməsi, anbar tikməsi, başqa vədlər verməsi gözlənilən idi. Axı oraya nə üçün gəlmişdilər? Rusları Qarabağa kim dəvət edib ki? Onlar zorla ərazimizə giriblər. Gördülər ki, 24 saat yubansalar Azərbaycan ordusu Xankəndini də götürəcək və nəticədə özlərinin də dediyi kimi 20-25 minlik erməni silahlı qüvvəsi mühasirəyə düşəcək. Ona görə əraziyə daxil oldular və 200 illik əməklərinin puç olmasına imkan vermədilər. Həm söhbətimiz bildirib ki, Ruslar erməniləri Qarabağda saxlamaq üçün hər şeyi edəcəklər. Hətta Rusiyada vətəndaşlara etmədiklərini Qarabağda ermənilər üçün etməyə çalışacaqlar ki, onlar getməsinlər. Deyirlər ki, güya ora 52-50 min erməni gətirilib. Lakin bir müddət əvvəl separatçıların başçısı Aray Karutunyan dedi ki, orada maksimum 30 min erməni var. Bəs bu əlavə 22 min nəfər kimdir? Deməli, ya yalandır, ya da Rusiyanın gətirdiyi silahlı qüvvələrdir. Rusların fəaliyyəti olmasa Qarabağda 10-15 min erməni qalacaq. Onlar da Azərbaycan vətəndaşlığını qəbul etməyə hazır olan ermənilərdir. Ona görə də çalışırlar ki, ermənilər oradan getməsin. Bunun üçün də bütün ölkələrə müraciət edirlər. Özlərinin maliyyə ayırmaq imkanı azdır. Fransa ilə işləyirlər ki, Fransa onlara maliyyə yardımı göstərsin. Ermənistan məmələğinin verdiyi məlumata görə erməni müxalifəti 1 oktyabrdan etibarən kütləvi aksiyalara başlayacaq. Buna səbəb hakim partiya əleyhdarlarının Nikol Paşinyanın Azərbaycan və Türkiyə ilə yaxınlaşma bəyanatlarından narahat olmalarıdır. Doğrudan mı rəsmi İrəvan Azərbaycan və Türkiyə ilə yaxınlaşmaq istəyir, yoxsa parlament seçkilərində məğlub olan müxalifət ölkəni yenidən xaosa sürükləyəcək? Siyasi ekspert Elçin Mirzəbəyli mövzu ilə bağlı Yeni Sabahza danışıb. O aksiyaların əvvəldən gözlənilən olduğunu qeyd edib. Əsasən müharibə canilərinin Xocalı qatillərinin rəhbərliyi etdiyi Ermənistan müxalifətinin kütləvi aksiyalara başlayacağı gözlənilən idi və Robert Köçəryan seçkilərdəki məğlubiyyətindən sonra keçirdiyi ilk brifinqdə bunun anonsunu vermişdi. Ötən müddət ərzində revanşçıların kütləvi aksiyalar əl atmamalarının əsas səbəbi belə bir təlimat almamaları, hökumətin konfiqurasiyasının və xarici siyasət istiqamətlərinin bəlli olmaması, mövqələrinin zəif olması ilə bağlı idi.
44 günlük müharibə nəticəsində ideoloji dayaqlarından məhrum olan post-müharibə dövründə ictimaiyyətdən yetərli dəstək almayan Ermənistan müxalifəti hərəkətə gəlmək üçün vaxt və kütləvi aksiyaların əlverişli zəminini gözləməli idi. Görünür Köçəryan, Sarkisyan və digər darmadağın olmuş hərbi cinayətkar xuntanın təmsilçiləri etiraz aksiyaları üçün əlverişli zəmin yarandığını düşünürlər. Yaxud ola bilsin ki, xidmət etdikləri istifadəsində olduqları qütbün siyasi texnologiyalarında Paşinyana qarşı etiraz aksiyalarının keçirilməsinə ehtiyac duyulduğu qənaətinə gəliblər. Buna Nikol Paşinyanın və ətrafının Azərbaycan, Türkiyə ilə birbaşa dialoqa çağırışları da səbəb ola bilər. Məlum olduğu kimi, həm Nikol Paşinyanın son açıqlamalarında, həm də Ermənistan Təhlükəsizlik Şurasının katibinin sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı fikirlərində bir sıra məsələlərdə birbaşa dialoqa cəhdlər nəzərə çarpır. Ekspert Paşinyanın bu yanaşmasının Rusiya müəyyən dairələrin narahatlığına səbəb olduğunu vurğulayıb. Rusiya 10 noyabr bəyanatının öz baxış bucağına uyğun həyata keçirilməsini istəyir. Həmçinin hesab edir ki, bütün proses Kremlin nəzarəti və vasitəçiliyi altında həyata keçirilməlidir. Moskva kommunikasiyaların, xüsusilə də öz maraqlarına uyğun olan kommunikasiyaların açılmasını məqbul hesab etsə də, Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətlərində birbaşa əlaqələrin tərəfdarı deyil. Rusiya regionunda baş verən proseslərin episentrində olmağı və münasibətlərin onun dirijor çubuğu ilə həyata keçirilməsini istəyir. Həm döyüşdə, həm də siyasi səhnədə məğlub edilən Ermənistan müxalifətinin Paşinyanın Azərbaycan və Türkiyə ilə yaxınlaşması tezisi ilə kütləvi aksiyalara başlamasının əsas səbəbi də məhz bu amil ola bilər. Azərbaycanla Ermənistan arasındakı 44 günlük müharibə zamanı Ermənistanın hərbi hava qüvvələrinə məxsus 4 Su-25 hücum təyyarəsi və 1 helikopteri bu ölkənin hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulub. Axaraz reportu istinadən xəbər verir ki, bu Rusiyanın aparıcı təhlil mərkəzlərindən olan Strategiyalar və Texnologiyaların Təhlili Mərkəzinin direktoru Ruslan Puxovun redaktəsi ilə Qarabağda 44 günlük hərbi əməliyyatlara dair təhlillərin cəmləşdiyi Qafqazda Fırtına adlı analitik məcmuədə yer alıb. STTM-dən mənbələrdən bildirilir ki, Ermənistanın hərbi hava qüvvələri bu ölkənin hava hücumundan müdafiə qüvvələrinə zərbələr endirib. Qeyd edilir ki, münaqişə zamanı Ermənistanın hərbi hava və hava hücumundan müdafiə qüvvələri arasında koordinasiya zəif olub. Ermənistanın 4 Su-25 hücum təyyarəsi və Mi-8 helikopteri ölkənin hərbçiləri tərəfindən vurulub. Su-25 təyyarələrindən ikisi Vardiniz üzərində, biri isə Qarabağda döyüş tapşırığını yerinə yetirib qayıdarkən məhv edilib. Azərbaycanda Türkiyə Silahlı Qüvvələrini təmsil edəcək xüsusi komandanlıq qrupuna 4 general təyin edilib. Söhbət general-mayor Bəxtiyar Ersay, generallar Abdullah Qatırçı, Ender Günər və Zəkəriyə Yalçından gedir. Xüsusi komandanlıq qrupu yeni bir qurum deyil və Azərbaycanda fəaliyyət göstərir. Lakin bugünə qədər aşağı rütbəli zabitlərlə təmsil olunub. Azərbaycan və Türkiyə son vaxtlar bütün sahələrdə əməkdaşlığı gücləndirib. Buna ən bariz nümunə 15 iyun 2021-ci ildə imzalanmış Şuşa bəyannaməsidir. Kontekstdə xüsusi komandanlıq qrupunun güclənməsini ölkələr arasında hərbi texniki əlaqələrin məntiqi inkişafı hesab etmək olar. Son vaxtlar keçirilən birgə təlimlərin sayının artması hər iki ölkənin ordularının hazırlıq səviyyəsinin artmasına kömək edəcək. Bahtiyar Ersay avqustun 25-də Türkiyə Yüksək Hərbi Şurasının toplantısını keçirib.